Hamıya salamlar. Kanalımıza hoş geldiniz. Az sonra sizlere bürcünüzün bugün size ne vəd etdiyini deyəcəyik. Kanala abone olmağı, videonu beğenmeyi unutmayın. Hoş izlemeler. Tərəzi. Gün maraqları ve baxışları sizinkinə oxşar olan insanlarla ünsiyyət üçün münasibdir. Çox faydalı şeyler öğrenen, fikir mübadiləsi aparan, birlikdə həyata keçirəcəyiniz planları müzakirə edə biləcəksiniz. Mübahisə üçün heç bir səbəb olmayacaq, lakin çoxlu xoş anlar olacaq. Cazibədar təkliflər ala bilərsiniz, əvvəllər haqqında çox eşitdiyiniz yerləri ziyarət etmək şansı əldə edəcəksiniz. Günortadan sonra çox işləməməyə çalışın, bu zaman günün emosional fonu gərgin olacaq və orqanizminiz xüsusilə həssas olacaq. Fasilə verin, bu mütləq sizə xeyir verəcək. Əqrəb. Gün gərgin keçəcək. Çox güman ki, bir anda bir neçə işlə məşğul olmalısınız və bu asan olmayacaq. Əlbəttə ki, bunu edə bilərsiniz, lakin bu çox güc tələb edəcək, buna görə də istirahətə vaxt ayırın. Günün əvvəlində başqaları ilə münasibətlər gərgin ola bilər, fikir ayrılıqları və hətta qızğın mübahisələr də ola bilər, ən sadə məsələlərdə belə razılaşmaq asan olmayacaq. Ancaq tezliklə vəziyyət yaxşılığa doğru dəyişəcək, ünsiyyət yenidən sevindirəcək, hamının bəyənəcəyi həll yolu olacaq. Axşam aşiqlər üçün xoş sürprizlər vəd edilir. Oxatan. Səbr edin. Bugün hadisələr istədiyinizdən nəzərə çarpacaq dərəcədə yavaş inkişaf edəcək və bəzi halların öhdəsindən dərhal gəlmək mümkün olmayacaq. Görüşməyə razılaşdığınız insanlar gecikə bilər və bəzi məsələlər qeyri-müəyyən müddətə təxirə salınmalı olacaq. Bununla belə bu barədə narahat olmamalısınız, çünki gün təkcə bezdirici gecikmələr deyil, həm də yeni imkanlar gətirəcək. Şəxsi münasibətlərdə yaxşılığa doğru dəyişikliklər ehtimal olunur. Yaxın vaxtlarda öz bizneslərini açmağa hazırlaşan insanlar xoş xəbərlər alacaqlar. Oğlaq. Bugün özünüz və başqaları üçün çox faydalı işlər görəcəksiniz. Son zamanlar hamını əsəbləşdirən məsələləri həll etmək imkanı yaranacaq. Təcrübəniz sizə onların öhdəsindən gəlməyə kömək edəcək, onun sayəsində vacib detallara diqqət yetirəcəksiniz. Maliyyə işlərini qaydasına sala bilərsiniz. Bəzi insanlar böyük alış-verişə qərar verəcəklər. Gün yaxın insanlarla ünsiyyət, ailə hadisələri, mehriban görüşlər və romantik görüşlər üçün əlverişli olacaq. Sizə əziz olan insanları mükəmməl başa düşəcəksiniz və onları məmnun etmək üçün mütləq fürsət tapacaqsınız. Dolça. Gün gərgin keçəcək, lakin siz mütləq bundan həzz alacaqsınız. Uzun müddət bacarmadığınız məsələləri həll etmək imkanı olacaq. Narahatlıq üçün səbəblər daha az olacaq, özünüzü daha inamlı hiss edəcəksiniz. Son zamanlar xırda şeylərdən narahat olan insanlar gələcəyə böyük nikbinliklə baxmağa başlayacaqlar. Yeni bir iş götürə, sınaqdan keçirə, improvizasiya edə bilərsiniz, burada şanslı olacaqsınız. Əvvəllər heç kimin bilmədiyi istedadlarınız üçün istifadə sahələri tapılacaq. Balıq. Əzmkar olmaq faydalıdır. Onun sayəsində bugün əvvəllər demək olar ki, qeyri-mümkün görünən şeyə nail ola biləcəksiniz. Siz başqasından nümunə götürməyəcəksiniz, öz tərzinizlə hərəkət edəcəksiniz, məqsədə qısa yol tapacaqsınız. Çoxları sizin ideyalarınız və planlarınızla maraqlanacaq, onların suallarına cavab verməyə hazır olun. Yeni tanışlarla söhbətlər sizi sevindirəcək, təəccüblü dərəcədə ortaq cəhətləriniz olacaq. Bugün ortaya çıxan qarşılıqlı rəğbət hissi sonda sevgiyə çevrilə bilər. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.